Salam əziz ADTV kanalının izləyiciləri. Bugündən başlayaraq bizim kanalımızda psixoloji mövzularda söhbətləri izləyə biləcəksiniz. Əgər bu mövzular sizin üçün maraqlıdırsa, kanalımıza abunə olmağı, bəyənməyi və rəylərdə öz şəhrinizi qoymağı unutmayın. Bugün bizim ilk mövzumuz uşaq qorxuları haqqında olacaq. Ümumilikdə demək lazımdır ki, qorxu hissi bu insanı təhlükədən qoruyan bir hissdir. Əgər uşaq tamam qorxu hissini keçirmirsə, bu heç də yaxşı bir əlamət deyil. Uşaq təhlükə hiss etdikdə mütləq qorxu hissini yaşamalıdır. Bəs hansı qorxu hissi uşağa ziyan ola bilər? Əgər uşaq həddindən artıq bərk qorxursa ki, buna biz artıq qorxu yox, fobiya deyirik və yaxud da uşaq çox obyektdən qorxursa, uşağın keçirdiyi qorxu hissi onun həyat fəaliyyətinə, onun yeməyinə, oynamağına, gəzməyinə, yatmağına mane olursa, bax bu qorxu hissi təbii ki, uşağa mane olur və bu hissin üzərində işləmək lazımdır. Aşırı qorxu hissinin, uşağa mane olacaq qorxu hissinin kökündə nə durur? Amerika psixoloqu John Bowlby hesab edirdi ki, ümumilikdə onun belə bir nəzəriyyəsi var, bağlılıq nəzəriyyəsi. O deyirdi ki, uşaq körpə çağında mütləq bir böyüklə, ən azı bir böyüklə, bu ana ola bilər, ata ola bilər, nənə ola bilər, lap baxıcı ola bilər, hər hansı bir böyüklə aralarında mütləq keyfiyyətli bir bağ olmalıdır. Keyfiyyətli bağ dedikdə nəyi nəzərdə tuturdu Bowlby? Körpə yaşında uşaq hər hansı bir yaşına uyğun olaraq bir qorxu hissini yaşadıqda, bir təhlükə yaşadıqda, narahat olduqda bu vaxtı mütləq bir böyük onun yanında olmalıdır. Və bu böyük uşağın yanında olduqda, məsələn, körpə ağlayır və ana onun yanına gəlir. Bu vaxtı ana öz övladına mən səni qoruyacam, səni təhlükədən qoruyacam, sənə güvən hissi verirəm, sən tək deyilsən. Bax, bu mesajları ötürmüş olur. Əgər əksinə uşaq ağlayarkən ana ona yaxınlaşmırsa, heç nə olmaz, ağlayıb özü sakitləşər və yaxud da ki, yaxınlaşsam gərək qucağıma götürüm, onda uşaq qucaq quşu olacaq deyə bir deyim var bizim el dilində desək. Bu cür yanaşmada artıq uşaqla ana arasında həmin o keyfiyyətli bağ alınmır, bağlanmır. Məhz uşaq bax bu cür körpə yaşında əgər təhlükə hiss edirsə, narahatdırsa, bir qorxu, bir həyəcan yaşayırsa, mütləq həmin o böyük uşağın yanında olaraq ona güvən hissini verməlidir. Bax bu cür münasibət olduqda burada keyfiyyətli bağlılıq yaranır və məhz bu uşaq böyüdükdə özünü daha güvənli, daha rahat hiss etmiş olur. Bax bu cür keyfiyyətli bağ olmadıqda isə uşaq məhz qorxu hissinə çox tez-tez yaşayır qorxu hissini, həyəcan hissini yaşayır. Ümumilikdə qorxu və həyəcan hissinə həssas olur bu cür uşaqlar. Təbii ki, bundan başqa digər səbəblər də var ki, hansılar qorxu hissini uşaqlarda belə deyək tətikləyir, onun yaranmağına səbəb olur. İlk növbədə valideynlər tərəfindən uşaqlara qarşı münasibətin düzgün formalaşmaması. Bu nə şəkildə özünü göstərə bilər? Məsələn, uşağı qorxutmaq. Uşaq yemək yeməyəndə onu bilərəkdən qorxutmaq. Bax, yemərsən, səni məsələn torbalı kişiyə verəcəm, aparacaq və yaxud da ki, yatmarsan, bax, qapının dalında xoxan durub, bu dəqiqə gəlib səni yiyəcək, bu dəqiqə gəlib səni aparacaq, tez gözlərini yum və s. kimi uşağı bilərəkdən qorxutmaq.
Bundan başqa uşaqlara çox təsir eləyir valideynin özünün qorxusu. Çox vaxt olur ki, valideyn daha doğrusu övladını gətirəndə deyir ki, mən özüm də kiçik vaxtı belə idim və yaxud da deyir ki, mən indin özündə də itdən qorxuram və yaxud da ki, mən indin özündə də qaranlıqdan qorxuram. Bax, bu cür valideyn özünün qorxması həmin o qorxu obyektinin övlada ötürülməsinə və övladın da həmin bu obyektdən qorxmağına səbəb olur. Həmçinin özünü güvəndə hiss etməyən uşaqlar, bu əfsuslar olsun, natamam ailələrdə olur, yəni boşanma olan ailələrdə olur və yaxud da ki, bir neçə qadının əlində böyümək, bir neçə daha doğrusu böyüyün əlində böyümək, yəni gah ana ilə böyüyür uşaq, gah nənə ilə böyüyür, gah baxıcı olur və bu insanların uşağa ötürdüyü mesajlar, siqnallar fərqli olur. Məsələn, ana nəyəsə icazə vermir, amma nənə icazə verir və yaxud da ki, nənə nəyəsə icazə vermir, amma nyanka, məsələn, baxıcı buna göz yumur. Bax, bu cür uşaq çaşbaş olur, özünü güvəndə rahat hiss etmir və məhz bu uşaqlar da həmçinin, onlarda yəni bir çox psixoloji problemlər olur, həmçinin qorxuya qarşı da bu uşaqlarda həssaslıq olur. Lazımdır ki, qorxu hissi müəyyən yaşlarda daha çox rast gəlinən qorxu obyektləri olur. Məsələn, körpə uşaqlar kəskin səsdən qorxurlar və yaxud da ki, böyük obyektlərdən qorxa bilərlər. Məsələn, böyük oyuncaqdan qorxa bilərlər. Tanımadığı insanlardan, yəni onlar üçün tanış olmayan insanlardan özümüz də şahid oluruq ki, körpə uşaqlar tanış olmayan bir insanı görəndə qorxurlar, tez ananın qucağına qaçmaq istəyirlər və s. Bax, bu körpə yaşda uşaq ömrünün ilk yaşlarında daha çox rast gəlinən qorxulardır. Bir qədər böyük uşaqlarda 3 yaşdan başlayaraq uşaqlarda qaranlıq qorxusu, fantastik qəhrəmanlardan qorxmaq yaranır. Nəyə görə? Çünki məhz 3 yaşdan başlayaraq uşaqlarda təxəyyül, fantaziya inkişaf etməyə başlayır. Bu dövrdə uşaqlar əgər kitabda hansısa bir qorxulu qəhrəmanın şəklini görüblərsə və yaxud da ki, telefonda, planşetdə, televizorda hansısa bir qorxunc qəhrəmanı görüblərsə, mütləq qaranlıqda onun yadına düşəcək və onun təxəyyülü işə düşəcək və o müəyyən bir qəhrəman qorxulu daha doğrusu səhnələr onun gözünün qarşısında canlanacaq. Bundan əlavə, bir qədər daha böyük uşaqlarda 7-8 yaşından başlayaraq uşaqlar ölüm haqqında düşünməyə başlayırlar. Ölüm nədir? Maraqlanırlar və həmçinin bununla yanaşı ölümdən qorxmağa başlayırlar. Birdən mən ölərəm, birdən anam ölər, atam ölər, nənəm ölər və s. kimi qorxular onlarda yaranır. Bir qədər də böyük uşaqlarda öz yaşıdlarının xoşuna gəlməmək, birdən yaşıdların, bu xüsusən yeniyetməli dövründə olur, yaşıdların məni bəyənməz, onlar kimi olmağa çalışır, məhz onların bəyənməməyi qorxusu. Dostların, belə deyək, o cəmiyyətin bir üzvü ola bilməmək qorxusu kimi bir qorxular yaranır. Bu cür qorxuları, yəni daha çox rast gəlinən qorxulardır, bunlar valideyni həyəcanlandırmamalıdır, amma təbii ki, bununla yanaşı uşağın bu keçirdiyi həyəcan hissinə, bu qorxu hissinə mütləq şəkildə diqqətli olmaq lazımdır. Hissini yaşayan övladımıza qarşı hansı münasibəti qurmalıyıq, nə etməliyik? Burada valideynlərə verəcəyim 3 qızıl məsləhət var. Bunlardan birincisi,
mütləq uşaqlarla söhbət etmək lazımdır. Onları narahat edən, onları qorxudan obyekt haqqında söhbət etmək lazımdır. Biz özümüz də deyə bilərik, öz təcrübəmizdən, öz həyatımızdan deyə bilərik ki, özümüz hər hansı bir narahatlıq yaşadıqda, nə iləsə bağlı həyəcan yaşadıqda, bizə yaxın olan bir insanla bölüşdükdə, paylaşdıqda nə dərəcədə rahatlaşırıq. Ən azından həyəcanımızın, narahatlığımızın yarısı azalır, yarı bayarı azalır. Eynən uşaqlar da belədir. Əgər uşaq öz qorxusu ilə, öz həyəcanı ilə tək bə tək qalırsa, onu yalnız öz içində yaşayırsa, təbii ki, bu qorxu hissi daha da böyüyəcək, onu daha da narahat edəcək. Ona görə uşaqlarımızla daim söhbət etmək və əgər biz biliriksə ki, uşaq hansı bir obyektdən qorxur, nəyə görə narahatdır, nəyə görə həyəcan hissini keçirir, mütləq bu barədə uşaqlarla söhbət etməliyik. İkincisi, uşaqlara qəti şəkildə qorxduğuna görə gülmək, onu belə deyək, məsxərəyə qoymaq, böyük oğlansan, gör nədən qorxursan və yaxud da yekə qızsan, ağlayırsan qorxduğuna görə. Yəni, qəti şəkildə bu münasibətdə olmaq olmaz. Uşağın hissinə qarşı, uşağın düşüncələrinə qarşı mütləq hörmətlə yanaşmaq lazımdır, anlayışla yanaşmaq lazımdır. Ona görə uşaqlara bax bu şəkildə gülmək, hardasa aşağılamaq və s. kimi münasibətdə olmaq qəti şəkildə olmaz. Və üçüncü məsləhətimiz də təbii ki, odur ki, bununla belə biz uşaqla söhbət edirik, biz uşağı anlayışla qarşılayırıq onun hisslərini, amma uşağı qorxu obyektindən heç də uzaqlaşdırmırıq, əksinə qorxunun üzərinə yavaş-yavaş getməyi öyrədirik uşağa. Məsələn, əgər uşaqla biz həyətdə gedirik, küçədə gedirik və biz görürük ki, uşaq məsələn itdən qorxur və əgər biz uşaqla gediriksə, bilirik ki, bizim övladımız itdən qorxur, biz yolumuzu dəyişirik. Bax, bu düzgün deyil. Nəyə görə? Çünki biz övladımıza belə bir siqnal ötürmüş oluruq ki, it doğrudan da qorxuludur, itdən qorxmaq lazımdır. Biz nə edəcəyik? Biz həmin o anda biz bilirik ki, uşağımız itdən qorxur. Biz onu əlindən tutacağıq və yaxud da əlimizi onun çiyninə qoyacağıq və itin yanından keçəndə, həmin o yerdən keçəndə başqa bir şey haqqında söhbət eləyəcək. Yəni, uşağın sanki fikrini başqa bir yerə yönəltmiş olacaq. Amma qəti şəkildə qorxu obyektindən biz qaçmayacağıq. Son olaraq bir də bir informasiyanı demək istərdim ki, çox vaxt qorxu hissi ilə həyəcan hissini eyniləşdirirlər. Bu hisslər bir-birlərinə oxşar olsalar da bu eyni deyil. Çünki qorxu hissində obyekt olur, konkret obyekt olur ki, uşaq və yaxud da ki, böyük bir insan nədənsə qorxur. Həyəcan hissində isə bu cür obyekt adətən olmur. Burada uşaq ümumilikdə, yəni həyəcan daha böyük bir hissdir. Uşağın bütün düşüncəsini, bütün emosiyalarını belə deyək, əhatə edir və ona görə də yəni həyəcanda konkret obyekt olmasa da qorxu hissində konkret bir obyekt olur. Əziz valideynlər, ümid edirəm ki, bizim bu məsləhətlərdən istifadə edərək uşaqlara qorxu hisslərini enməyə, ona qalib gəlməyə kömək ola biləcəksiniz.